Qadının kişidən narazı olmasına əsas səbəb, əgər kişidə oyanma vaxtı 1-5 dəqiqədirsə, qadında hələ oyanma vaxtı 6-7 dəqiqə olmalıdır. Ondan sonra cinsi əlaqə heç olmasa 3-4 dəqiqə davam etməlidir və daha sonra orqazm baş verməlidir. Bu da toplandıqda ortalama 10 dəqiqə və hətta daha çox vaxta gəlib çıxır. Bu da o deməkdir ki, kişi ilə qadın arasında real fizioloji fərq var. Ona görə də bu məsələni aradan qaldırmaq üçün yalnız dərman və dərmanla müalicə kömək edə bilməz. Burada əsas məsələ seksual psixoloji hazırlıq, təlim istiqamətli seksual psixoloji biliklər qarşılıqlı razı qala bilməyi təmin edər. Kişi əgər cinsi əlaqədə olub erkən boşalma problemi varsa, ilk növbədə ön sevişmə periodunu ağılla idarə etmək, onu süni olaraq uzatmaq tələb olunur. Əgər ilkin toxunuş, hiss etmə və təmas bir dəqiqə davam edəcəksə, onu sevişmə, ön oyanmaya sərf olunan vaxtı 3-4 dəqiqəyə qədər uzatmaq lazımdır ki, qadın da o vaxta qədər gəlib həmin mərhələyə çata bilsin və aralarındakı dəqiqə fərqləri hiss olunmasın. Bundan sonra erkən boşalma problemi olduqda, qadının narazılığı və istəksizliyi başlayır. Çünki qadın orqazma çata bilmirsə, psixoloji seksual problem yaranacaq və bu gündəlik həyata yansıyacaq. Ailədə gərgin münasibət, uğursuzluq, ümidsizlik sindromu yaranır. Qadının fizioloji vəziyyətinə təsir göstərərək digər orqanların disfunksiyasını yaradır. Qalxana bənzər vəzdə və aşağı ətraflarda vena və limfalarda axının sirkulyasiyanın ciddi pozuntusuna gətirib çıxarır. Bu da gələcəkdə damar genişlənməsinə və tromflaşmaya səbəb olur. Seksual prosesin qadın və kişidə normal aktda olması bütün daxili orqanların sağlamlığının ilkin şərti və aynasıdır. Ona görə də bu problemin həll olunması üçün vaxtında məntiqi müalicə lazımdır. Çox zaman müraciət edən xəstələrin düşüncəsində yalnız bir tabletka dərman atmaqla problemi həll etmək istəyi durur. İnsanın seksual problemi 10-15 günə həll oluna bilməz. Bu bir təlimdir. Sadəcə olaraq istiqamətini dəyişməlisən. Bunun üçün bir neçə ay